Bu günlərdə sizin qardaşınız Qurban Məmmədova məxsus, yəni belə deyildi. Onun ailəsi, evladları yaşayan onları evdən çıxartdılar və axşamı günü siz özünüz də həmin əraziyə getdiniz. Nə baş verirdi? Bu nə məsələdir? Mən bu barədə çox danışmışam, mövqeyimi də bildirmişəm, amma istəyirəm sizdən də öyrənim. Əvvəl onun ki, Zahar bəy, Qurban bəyin apardığı siyasəti mən qətiyyən müdafiə eləmirəm. Bunu qoyuram qırağa, Qurban Məmmədov qoyuram. Bilirsiniz də, mənim atam rəhmətə gedir. Allah rəhmət eləsin. Böyük qardaşım da şəhid olub. Ailədə kişilərin arasında yaşca ən böyük mənim. Ailəmizin yanı axsaqqalı hesab olunuram. Bu baxımdan bu ailədə nə hadisə olacaqsa, o hadisələrin ağırlığını öz çinimə götürməyə mən borçluyum. Mən eşidəndə ki, Qurban bəyin evinə hücum ediblər, evini dağıdırlar. Mən orada mənim ailəmin 13 qız uşağı var o evdə. 5-6 dənə də Qurban bəyin uşaqları. 13 qız uşağı. Bəli, 13 qız uşağı. Onlar böyük qızının 3 qız uşağı var, balaca, ondan balaca qızın 2 qız uşağı var, qoşqarın 3 qız uşağı var, o bizim belə. Mən əvvəlcə qulağıma inanmadım. Dedim, bu provokasiya, təxribat deyəkin. Amma sonradan jurnalist mənə dedi ki, sədəbə, o adresi verin, biz gedək baxaq, amma deyilə belə bir şey var. Mən adresi verdim, o getdi, orada mənə zəng elədi, yox, buranı dağıdırlar. Mən getdim ora. Getdim ora, deməli, orada polislər dayanıb, cəmaatı təsəvvür eləyin, məhkəmənin qərarı yoxdur. 5-10 nəfər Qurban bəyin evini dağıdırlar. Mən polisə deyirəm ki, bax, bu adamlar heç bir əllərində əsas olmadan vətəndaşın mülkiyyətini məhv eləyirlər, dağıdırlar. Ziyan vururlar. Cinayətdir da. Polis həmin cinayəti müşahidə edir ki, kimsə o cinayəti qarşısını almasın. Fikrim çatırsa nədir? İcra hakimiyyətinin nümayəndəsi oradadır. Mən soruşuram ki, nə əsasda bunu eləyirsiniz? Deyir ki, bizə tapşırıblar. Deyirəm ki, İndi sizə tapşırsalar, gedib da bir, orada bir yerdə bir söz, onu eləyəcəksiniz. Siz əlinizdə bir dənə məhkəmənin qərarı. Bu nədir? Azərbaycan konstitusiyasında bilərsiniz. 2 dənə maddə var. Mülkiyyət hüququ, vətəndaşların mülkiyyət hüququ. Bu mülkiyyət hüququ kapitalizmin cəmiyyətinin qızıl qanunu adlanır. Yəni kapitalizmdə istənilən hüququ pozmaq olar, amma mülkiyyət hüququna toxunmaq olmaz. İkincisi mənzil hüququdur. O da nə deməkdir? Prokurorluğun hər hansı bir sanksiyası olmadan kimsənin yaşadığı evə heç kəs girə bilməz. Burada söhbət o ev qanunudur, qeyri-qanun yox ha. Yaşadığı evə polis gəlir. Girirlər Qurban bəyin qızının evinə, kürəkənin evinə, oğlunun evinə. Elə bilərsən ki bazardır. Nə məhkəmənin qərarı var, nə bir şey, nə mənzil toxunmazdı var. Çıxın burdan, hamınız çıxmalısınız. Əvvəla mən bir hörmətli televizor tamaşaçı, onu demək istəyirəm ki, bu məsələ heç də siz düşündüyünüz kimi Qurban bəyin mülkiyyət hüquqlarına bir qəsd deyil. Bu hadisədən bir gün qabaq Azərbaycanda Türkiyə bayraqlarının yendirilməsi ilə bağlı bilirsiniz. Biz Bərdədə və Sumqayıtda. Bəli. Eyni zamanda o Türkiyə Azərbaycanda qal aksiyası ki vardı. Həmin ikinci aksiyanı keçirdərkən polis aksiyaya müdaxilə edib, aksiyanı dağıdıb, aksiyanın mümkün qədər az adamın iştirakına imkan veriblər və orada da türk bayraqlarını yığışdırıblar. Bəlkə də bizim cəmiyyət bilmir. Təyyub Ərdoğan səviyyəsində İlham Əliyevə etiraz olub. Bu türk bayraqlar, baxın, bir tərəfdən deyirik ki, Qarabağı xilas eləmək üçün. Bu, Sərdar bəy, bu qeyri-rəsmi məlumat. Qeyri-rəsmi deyil. Bunu mən Türkiyə televiziyasından sizə deyirəm. Qeyri-rəsmi deyil. Mən eşitmişim. Hətta siz, deyil, mən izləmişəm də, yəni siyasət kimi borcumdur ki, bütün Azərbaycanla bağlı, bütün televiziya, Ermənistan televiziyası olsun, Rusiya olsun, Gürcüstan olsun, Azərbaycan olsun, izləyəm, məcburum izləyəm. Və o bayraq krizi həll olur. Bir tərəfdən biz deyirik ki, Azərbaycanın işğaldan, torpaqlarımızın işğaldan azad olunması türk qardaşlarımızın bizə dəstəyi ilə bağlıdır. O tərəfdən deyirik, bir millət, iki dövlətik. O tərəfdən Türkiyədən hər cürə kömək umuruq. Bu tərəfdən də Türkiyə bayrağını yığışdırırıq, təhqir edirik, alçaldırıq, insanların əlindən alırıq və Türkiyə Azərbaycanda qal deyən mitikçilər dağıdırıq. Və bunun Qurban bəyin evinin dağıdılmasının nə kimi əlaqəsi? Bilirsiniz, Qurban bəyin böyük kürəkəni Əlfəz Elçi bəyin vaxtında Türkiyəyə göndərilir. İsmail bəy, haqlı etdi. Orada təhsil alır, orada təhsildə göstərdiyi nailiyyətə görə Türkiyədə deməli diqqəti cəlb edir. Türkiyə Xarici İşlər Naziri onu özlərinin diplomat korpusuna götürüblər. O adam, Qurban bəyin kürəkəni Türkiyə səfirliyinin müşaviridir. Yəni diplomat toxunulmazlığı var. Jeneva konvensiyasına görə
hər hansı bir haqqında ciddi məhkəmə qərarı olmadan heç bir diplomata toxunmaq olmaz. Bunu qabaqcadan biliblər ki, bunun evində kürəkəni Türkiyə səfirliyinin diplomatıdır. Gəlirlər, təsəvvürlər, bu adamı qandallayırlar, təhqir edirlər, evini dağıdırlar, arvadın uşaqlı günün günü çıxatırlar küçəyə. Türkiyə səfirliyi bu barədə məlumatlandırılıbdır, bilərsiniz. Mən oradaydım, hadisə vaxtı. Türkiyə Xarici İşlər Nazirliyi bu məsələlər haqqında, indi onların bizim xalqa o qədər böyük məhəbbəti, o qədər bizim... Qarşılıqlıdır bu. Qarşılıqlı deyil, qarşılıqlı olsa, Türkiyə dövlətinin diplomatını dünyada biləsiz də, Rusiyada hələ bir hərəkət olsaydı, Türkiyədəki bütün Rus diplomatlarını ondan 10 nəfə ağır bilirsiniz də, hərəkət eləyərdi. Onu əgər başqa bir ölkədə eləsəkdir. Türkiyə bütün həmin ölkənin diplomatlarını qandallayadı, gətirədi adamdı. Həbsxanaya deyədi, buyur, bu da sənə əvəzi. Türkiyə belə şey əvəz çıxım. Amma Türkiyə bu məsələ demək olar ki, reaksiya vermədi. Yəni, reaksiya necə? Üstün reaksiya vermədi. İndi Türkiyənin bu qardaşlıq hislərinə qarşı, Türkiyənin bizə olan münasibətinə qarşı. Qurban bəy burada bəhanədir, biləsiniz. Qurban bəy burada bəhanədir. Burada hədəf həmin türk diplomatının, Türkiyə səfirliyinin müşavirinə qarşı bu təhqirəmiz hərəkət edilmək. Yəqin belə planlaşdırıblar ki, Türkiyə buna reaksiya edəcək. Çünki Türkiyə öz diplomatlarını bilirsiniz, ermənilər türk diplomatlarını öldürməyə başlandı. Türkiyə dövlət səviyyəsində başladı ermənilərin ziyalarını öldürməyə. Yəni, Türkiyə belə şeyi heç kəsə bağışlamaz. Və gördük, belə hesablayıblar ki, biz bu müşaviri gedərik, həbs edərik, evin dağıdarıq, arvad uşağını gedib atarıq küçüyə. Bu, böyük bir diplomatik skandal olar. Türkiyə-Azərbaycan əlaqələr pozulur və bu arada ki, biz istəyirik ki, Türkiyənin yardımı ilə Qarabağ azad edilir, bu proses dayanar. Kim? Kimdir də? Bax, kimdir bu? Bunun indi görürsünüz, Qurban bəy də hədəf götürüb Ramiz Mehdiyevi. Mən elə hesab edirəm ki, kim o polisi oraya göndərib ki, get dur, sizin heç kəs mani olmasın, o diplomatın evini dağıtsınlar. Kim hansı icra hakimiyyəti öz adamlarını göndərib, balta verib, küpum verib ki, get oranı dağıdın. Bu adamla Türkiyə-Azərbaycan əlaqələrinin pozulmasında bilavasitə xidmət edilən adamlardır. Burada Qurban bəyli bir şey yoxdur. Mən izləyirəm, bütün hədəfi gətirilə Qurban bəyə. Burada bu qədər, çünki niyə? Türkiyə bu məsələdə qəsdən özünü görməməzliyə vurur. Türkiyə Xarici İşlər Nazirliyində, Türkiyə Səfirliyində görməməzliyə vurur. Bundan qabaq da Azərbaycanda Türkiyənin əleyhinə bu cürə qanmaz hərəkət edən adamlar oldu. Çıxdılar televiziyaya ki, Türkiyə diz çökməlidir, üz istəməlidir. Onda mən Türk Səfirliyindən görüşdüm, dedi Sədəmə. Azərbaycan xalqının hesabına biz bütün bu təqdirləri içimizə çəkməyə hazırıq. Hətta o qədər. Hətta o qədər. Yəni, onlar çox dəqiq bilirlər ki, Makronun ağzından bir söz çıxanda bilirsən də, Erdoğan Makronun gözü çıxadı Fransanın prezidentin. Və ya da Yunanistan dövləti bir dənə Türkiyə qarşı eytinasızlıq hərəkət edəndə Türkiyə az qalır müharibə edilməsin. Azərbaycanda Türkiyəni təhqir edirlər, bayraqlarını cırırlar, bayraqlarını yığışdırırlar, türk diplomatının ailəsini götürüb çölə atırlar, Türkiyə susur. Ancaq Azərbaycan xalqına olan məhəbbətinə, Azərbaycan dövlətinə olan qardaşlıq münasibətinə görə. Yox, Sərdar bəy, mənə belə gəlir ki, üzr istəyirəm, bu diplomatla bağlı demirəm, amma bayraqlarla bağlı mənə elə gəlir, biraz çox belə böyük düz məsələni iki yerdə olur. Sumqayıtda və Bərdədə və onu da dərhal qarşısı alınır. Təkcə yox. Türkiyə burada qal aksiyası, ikinci aksiyasında da türk bayraqlarının vəkizəsindən yığıblar, dağıdıblar, cırıqlayıblar, nəmin eyniyiblər. Bayraq cırılmasını mən müşahidə etməmişəm. İndi hər halda böyük bir hörməsizlik olub ki, Erdoğan səviyyəsində buna etiraz olunmur. Yəni, nə demək istəyirəm? Bu etiraz sizdən eşitir. Xalqımız bilməlidir ki, bu Qurban bəyin evin məsələsindən də əksinə at yapısı bundan ibarədir. İndi keçək formal tərəfinə. Əvvəla, Qurban bəy çox avantürist dedim adamdır. O ki, irəli sürəri, sən bu pulları aradan alıbsan, bu evlərdən alıbsan, o düşünülmüş şəkildə bunlara cavab vermir. Və bu əleyhdarları da qızışır. Yəni, o biz tutmuşuq da, o izah eləyə bilmir axı. Əvvəla, hörmətli televiziya tamaşaçıları, Azərbaycanda vergi nazirliyi var. Vergi nazirliyi vətəndaşların gəlirləri üzərində nəzarət həyata keçirdi. Və kim istəyirsə getsin vergi nazirliyində, Qurban Məmmədovun indiyə qədər vergi nazirliyinə verdiyi vergiləri hesablasınlar. Ondan sonra hesablasınlar ki, Qurban bəyin 30 dənə belə mülkü ola bilərdi ya, yox. Baxın, Zahar bəy. Haradan idi də, Sərdar bəy? Onu izlə, bir. Qurban bəy Hürriyyət qəzetinin sahibi olanda Hürriyyət qəzeti 35 min tirajdan çıxırdı.
Bütün jurnalistlərə çox yüksək əmək haqqı verilirdi. Qəzetin özünün maddi texniki baza çox yüksək səviyyədə idi. Hökumətin vergisi verilib və 8000 dollar hər ay xalis gəlir olur Qurban bəyin. Ancaq Hürriyyət qəzetindən. Bunun vergisi də var, gedib yoxlaya bilərsiniz. İkincisi, Qurban bəy vəkil olur. Məsələn, buna çox bu adi vəkillər kimi vətəndaşların müdafiəsində o qədər məşğul olmayıb. Həmişə xarici iş adamlarının bu mübahisəli məsələlərində vəkil olur. Orada da nə tərdim? Tutar ki, məsələn, birinin 5 milyonluq bir işi var. Vəkilə deyir ki, 10%. Burada faizə danışırlar. 10% sənin bu işi düzəlt. Qurban bəy bu cür işlərə girir. Hətta mənim yadıma gəlir, İxlas Holding'in bizim bir dostumuz var o holdingdə. Gəldi Qurban bəy dedi ki, biz sənə ayda 10 min dollar maaş verək. Sən bizim holdingin vəkili kimi çıxış elə. İş oldu, iş deyərsən, iş olmadı, amma biz sənə mütəmadi olaraq hər ay 10 min dollar verək. Qurban bəy ondan imtina elədi, Zahir bəy. Bax, indi İxlas Holding'də qalır, Kemal bəy də qalır. Yəni, mən bu dediyim şeylərin hamısında şahidi sübutu da var. Qurban bəy dedi ki, mən 10, ayda 10 minə gəlib sənə niyə görə vəkil eləmə? Mənim elə işim olur ki, oradan 30 min, 40 min qazancım olur. Qurban bəy vəkillikdən çıxarılandan sonra Çalxan Məhdud Məsuliyyətli Cəmiyyət yaratdı. Orada ona yaxın zaman vəkili işə götürdü. Deməli, Qurban bəyin özünün hüququ yox idi vəkil kimi çıxış eləsin, amma o vəkillərin hüququ var idi. Qurban bəy də deməli, işləri götürürdü, ən ağır işləri. Bu vəkillər arasında bölüşdürürdü. İşlərin müdafiəsini özü təşkil edirdi. Fikrim çatı, sənədləri yazmaqdır, məhkəmə qərarlarını yazmaqdır və s. və s. Və oradan da Vergilər Nazirliyinə gedib müraciət edə bilərlər. Yenə də Vergilər Nazirliyinə verdiyi pulun ekvivalentini hesablasaq, görəsiz ki, Qurban bəy 10 qat o boyda ev mülkə sahib ola bilər. Amma maraqlı nədir? Bu Qurban bəy 30 dənə qaçqın uşağı oxudu uzun illər. İlli əmək haqqı şeyin verdi, kurs, burs deyərlər. Bəli. Təhsil haqqını ödəyib. Qurban bəy maşın ehtiyacı olan adamlara, məsələn, bizim öz kəndimiz deyərəm, öz kəndimizdə bir neçə maşın, un, qənd, yağ, döyü o ərzağın çətin tapılan vaxtı yardım göndərib cəmaata paylayıb. Eləcə də xaricdə tələbə oxutmaq məsələsi, eləcə də ehtiyacı olan adamlara yardımlar və s. və s. nə bilim, cehizi olmayan qızın ərə gedən cehiz. Aydın da Sərdar bəy, yəni, Qurban bəy o qədər bu mesanat fəaliyyəti ilə məşğul olub ki, indi siz istəyirsiniz ki, bu pulu haradan alıb? Gedin vergilər idarəsində. Baxın, görün Azərbaycanda hər hansı bir zavod çox vergi verib, hər hansı bir tutaq ki, mənəm mənəm deyən qəzet dövriyyəsi 100 min olan qəzet çox vergi verib. Qurban Məmmədov çox vergi verib. Aydındır. Aydındır Sərdar. Bu baxımdan bir şey deməz. Əvvəl o 4 əmlak ki var, onun hamısı Qurban Məmmədov. Biri dediyim ki, bu səfir oğlanındır. Özü bir diplomat oğlandı, özünün pulu ilə alıb o evi. Sadəcə olaraq bir yerdə qalmaq üçün orada bir yerdə alıblar. Deyirlər 5 mərtəbəli ev. Haradadır 5 mərtəbəli ev? Cəmaata informasiyanı yanlış verirlər. Sonra da deyirlər ki, Qurban mənim 5 mərtəbəli, Qurban mənim 5 mərtəbəli yoxdur. Bir evin 5 dənə mənzilini, özdə mənzil yox ha, başqa bir məqsəd üçün tikilən hissəni verirlər Qurban mənim mənzil adı ilə. Əksinə orada mənzil üçün heç bir şərait yox idi ki, onu Qurban bəy sonradan özü dikdi, küçədə qalmışdılar. Mənzil orada idi, yaxşı bugün götürək, başqa əlacı yoxdur. Və Qurban bəyin 6 övladını oradan götürdüblər, 6-sı da həmin vaxtı mülkiyyət hüququna malik olmaq yaşında olublar. Böyük oğlun 3 uşaq olub, 2 qız olub, yenə uşaq olub, balaca oğlu Çalxan, hələ Qurban bəyin oğlu atasının bir evdə qalıb. İndi İspaniyada mühacirdir. İzləyicilərimiz yazır ki, Sərdar bəy Qurban bəyi lap Hacı Zeynalabdin elədi. Mən Hacı Zeynalabdin, vicdanı bilirsiniz Qurban bəy haqqında Aslan İsmail. Aslan İsmail Qurban bəyin qonşusudur. Gəlsin çıxsın, dəfələrlə də Qurban bəyin evində olub. Aslan İsmailov binada qalır, Qurban bəy hədin. Gəlsin Aslan İsmailov desin ki, Qurban bəy yalan deyir, onun belə evi yox idi. Axı, min dəfə onun evində çörək yeyib Aslan İsmailov. Axı, bir şeysə bir şey deyilmi? Burada Qurban bəyə qoyun qırağa. Orada bəzən baxıram, vətəndaşlar yazır ki, bu evləri vermək lazımdır, niyə dağıdır, verəcə uşaq bax. Qardaşım, orada 13 dənə uşaq böyüyürdü da, atdılar küçəyə. Hanı Azərbaycanın uşaqların hüquqlarını müdafiələrinin təşkilatları. Bir nəfər gəlib uşaqla, söhbət Qurban bəyə deyir, Qurban bəyə cinayətdir, hökumət hələ bir cinayətçi qaldı. Bəs o uşaqların nə günahı var? O adamları siz gecənin vaxtı əlində balta, lom göndərdi, cəmaati gedin, o balaca uşaqlar, özü hamısı qız uşağı, onların hansı bağrını qan elər.
Aydın da Sərdar bəy, bu mövzu aydın da artık bizi 6000'e yakın insan YouTube üzerinden canlı olarak izleyir. Bu hadisə. Hər biriniz bəyənib paylaşmağı mütləq bəyənin ki, daha çok şəxsiz deyə bilir. Bu hadisə Azərbaycanda o hadisəyə münasibət bildirənləri mən rəylərini oxuyanız bu qənaətə gəlmişəm ki, Azərbaycanda bu, o Aslan İsmailov kim ki çıxır, bilirsin, Rəşad Məcidli. Rəşad Məcid, 505. qəzetin başlığı. Yox, o yox, bir oğlan var, bloger. Hə, tanımıram. Rəşad nədir ona? Açıq şəkildə de Qurban bəy bir şeylər ordan. Qardaşım, gel, sən vergilər nazirindən Qurban bəyin verdiyi vergilərin hesabatını istə də. Əgər sən doğrudan da tədqiqat aparmaq istəyirsənsə, Qurban bəyin gəlirlərini get müəyyənləşib adam gəlir nə qədər olur. Bu vergidən yayınmıyor ki başqa adamlar kimi. Bu hər manatının vergisini verib dövlətə. Və bu günə qədər də Azərbaycan dövlətinə 100 min dollardan artıq vergi verib. Bunun hamısı sənəddə var, sübutda var. Vergilər nazirliyi bunu təsdiq edə bilər. 100 min vergi veribsə, Zahar bəy, bilirsiniz 36%'dir ən çoxu vergi. Deməli bunun 3 mislinə qalıb özünə də, 10 dənə ev var, 100 dənə ev var. İndi almayıb ona buna paylı bu demək deyil. İndi o ki, mənim Qurban bəyin ümumiyyətlə nə mübazirəsindən xoşum gəlir, müdafiə nə də özünə. Amma, axı indi deyil o 100 imam ağırını bir yezidə dağlamaq var. Bugün siz bu məsələdə haksız mövqeyə düşərsinizsə, sabah sizin hamımızın başına bu iş gələcək. Aslan İsmailov sənin də evini alacaqlar. Əli Kərimlinin evini əlini alacaqlar. Baxın, Əli Kərimli harada qalır? Ramiz Mehdiyevindən bir binada qalır. Evinin qabağı, Ramiz Mehdiyevindən bir binada qalır. Əli Kərimli. Bəli. Bu şeydə, bəli, prezident aparatının binasında. Ramiz Mehdiyev həmin binada qalır. Ramiz Mehdiyev həmin binada mənzilli var. İndi qalır, qalmır deyəmirəm. Bir mərtəbə, aşağı mərtəbə. Ramiz Mehdiyev ondan sonra budur. Orada Eldar Salayev qalır, keçmiş Maliyyə Naziri qalır. Qabağında da polis var. Aşağı mərtəbədə axı Nemət Pənahlı qalır. Nemət Pənahlı da oradadır, Ramiz Mehdiyev. Deməli Ramiz Mehdiyevindən qonşudur. Ramiz Mehdiyev qonşudur. İndi mən bunu nə deməsin? Bax, ən radikal müxalifətdə Əli Kərimdir. Nəcə onun evini qabağında polis qoyurlar, onun evini qoyurlar, Qurban bəy gibi evində ağdırlar. Sizcə bu doğrudan da Qurban bəy blogeri fəaliyyəti ilə bağlıdır. Qurban bəydən də qat-qat bu hökuməti söyən təhqir edilən blogerlər var, elə ölkənin içində. Kim gibi evində ağdırlar? Kim gibi övladına, uşağına o hərəkət edilir? Sizcə bu Qurban bəy siyasi fəaliyyəti ilə bağlıdır. Bu ancaq Türkiyəyə qarşı olan bir hərəkətdir. O İsmail bəy, mən dedim, evdə də demişim, oduna ofislərdə yandı. Ona sadəcə bu addımı, o Türkiyənin diplomatına bu addımı atmaq istəyirdilər deyən ofislərdə qatılır onun gözünə və sizə.